İranın İsrailə hücumunun gerçəkləri, plan nə idi? 8 maddə. İran günlərdir anonsunu verdiyi qisas əməliyyatını keçirdi. Belə ki, Tehran gecə saatlarından etibarən dronlarla İsrail ərazisinə hücum etdi. PUA hücumu 3 dalğa halında bir neçə saat davam edib. Paralel olaraq İsrailin hava hücumundan müdafiə sistemlərinə də kiber hücumlar olub. Bununla belə Tehranın anonsunu verdiyi qisas qısa çəkdi. İranın BMT-dəki nümayəndəliyi məsələnin yekunlaşdığını açıqlayıb. Əslində, İranın İsrailə müharibə elan etməsi, total savaşa girməsi gözlənilmirdi. Birincisi, İran ordusu İraqla müharibədən bəri total müharibə görməyib. Ordu istər təcrübə, istər iaişə, istərsə də strateji olaraq buna hazır deyil. İran ordusu müdafiə müharibəsində şərtsiz üstün ola bilər, lakin hücum xarakterli müharibələrdə elə də güclü deyil. İkincisi, İran iqtisadiyyatı nəinki İsrail, heç bir ölkə ilə uzun müddət müharibə aparmağa yetərli deyil. Uzun müddətli müharibə İran iqtisadiyyatını çöktürə bilər. Üçüncüsü, İranın İsraillə total müharibə elan etməsi Təl-Əvvin maraqlarına cavab verir. Belə ki, İsrail bundan istifadə edib, İranın nüvə obyektlərinə, habelə neft-qaz rezervlərinə hücumlar həyata keçirə bilər. Dördüncüsü, belə bir müharibə İsrailin İran əleyhinə arzuladığı beynəlxalq koalisiyanı formalaşdırmasına gətirib çıxaracaq. Bu isə İranın uzun illərdir çəkindiyi ssenaridir. Beşincisi, İsrail uzun illərdir İrandakı etnik azlıqlarla işləyir. Yəni, İranın İsraillə müharibə etməsi halında bəlucular, ərəblər, kürdlər, güneylilər ayağa qalxa bilər. İran bunları yaxşı bildiyindən İsrail ilə uzun müddətli müharibəyə girməyi gözə almaz. Bununla belə rəsmi Tehran İsrailə hücum etməli idi. Belə ki, Tehran Dəməşqdəki insidentdən sonra artan ictimai və beynəlxalq təzyiqi yatırtmaq üçün təqdimatı böyük, icrası risksiz hücum təşkil etdi. Yəni, bu sadəcə şou idi. Bunu bir neçə sadə məqamla izah etmək olar. Birincisi, İranın BMT-dəki nümayəndəliyi bildirib ki, BMT-nin özünü müdafiə nizamnaməsinin 51-ci maddəsinə uyğun olaraq həyata keçirdiyi hərbi əməliyyat Siyonist rejimin Dəməşqdəki diplomatik binalarımıza hücumuna cavab idi. Göründüyü kimi Tehran hücumun səbəbini izah edir və BMT-nin özünü müdafiə nizamnaməsinin 51-ci maddəsini əsas gətirir. Bu, İranın əslində geniş miqyaslı müharibə etməyəcəyinin sübutudur. Bundan başqa rejim ehtimal müdaxilə və koalisiya risklərini bu yolla blokladı. İkincisi, dron hücumları birbaşa İrandan edilsə də, raket hücumları İraq, Suriya və Livandan edildi. Yəni, İran özü yenə ciddi nə isə etmədi. Əsas işi proksiləri gördü. Üçüncüsü, Ağ Ev məlum hücumla bağlı yaydığı məlumatda qeyd edib ki, İranın İsrailə hücumu çox güman bir neçə saat davam edəcək. Yəni, İran hücumundan əvvəl ABŞ-la məsləhətləşib. Nəticə, İran günlərdir sosial şəbəkələr vasitəsilə anonsunu verdiyi qisasını tamamladı. Mümkündür ki, qarşıdakı günlərdə bənzər insidentlər yenidən yaşansın, amma bunlar iri miqyaslı müharibəyə gətirib çıxarmayacaq. Turan Rzayev, Global Info saytının siyasət yazarı.